Azərbaycan Taekwondo Federasiyası bir gündən beynəlxalq yarışlarda və ya arenalarda öz sözünü deməyə davam edir. Mübariz mövələsi Olimpiya və Paralimpiya çempionatında, ondan sonra davam edir dünya və Grand Prix yarışlarında, dünya çempionatında göstərilən əldə edilən nəticələrdən bəriz növünə götürmək olar. Hal-hazırda beynəlxalq yarışlarda dünya çempionatında əldə etdikləri uğurlu nəticələrlə Azərbaycan Taekwondo Federasiyasının idmançıları vətənə qayıtmışlar, müəllimləri, federasiya rəhbərlərini və idmançıları səmimi qəlbdən təbrik edirik.